Salam əziz müştərilərimiz, yeni mallarımız, yeni cins şalvarlarımız gəldi uşaqdan böyüyə. Şəkillərin nümunəsində paylaşacağıq qruplarımızda Sədərə Ticaret Mərkəzində 5-ci sıra 2-ci korpus mağaza 20. Yeni gələn malımızdır. Paçka ilə, seriya ilə də nə qədər istəsəz, yəni göndərə bilərik. Hamısı seriyadır, paçkadır. Balaca böyük hər razmirlərdə içində var. Açıb hamısını bir-bir göstərəcəm. Əziz müştərilərimiz, cins şalvarlarımızdır. Balacadan, şaxdan, böyüyə hər razmirləri var. 3-ə və 5-ədir. Balaca olan modellər 3 manatdır. Hamısı da qalın, yəni sezon malıdır. Balaca olan modellər hamısı 3 manatdır. Böyük modellər də var. Onlar 5 manatdır böyüklər üçün. Çeşitləri, razmirləri fərqli-fərqlidir. Qalın, çimikli, hər renglərindən də seriya ilə, paçka ilə əldə edə bilərsiniz. Nə qədər desəz var. Hamısı da cins şalvarlardır. Bir-birindən gözəl. Uşaqdan böyüyə cins şalvarlar. Bu biri presdə də böyük şalvarlardır. Bunların da hamısını bir-bir göstərəcəm, baxacaqsınız. Rəngləri də, çeşitləri də çoxdur. Hər cür rənglərindən əldə edə bilərsiniz. Nə qədər istəsəz, paçka ilə də seçib yığıb göndərə bilərik. Modellər fərqli-fərqlidir, çeşitlər fərqli-fərqlidir. Hər cür növdə balacadan böyüyə razmirləri iləndir. 3-ə, 5-ə yəni əldə edə bilərsiniz. Topdan istəyənlər, mağaza üçün istəyənlər belə cins şalvarlardan da nə qədər istəsəz seçib götürə bilərsiniz. Müxtəlif çeşiddə, müxtəlif rənglərdədir. Hər cür çeşidlərdən əldə edə bilərsiniz. Paçka ilə də, seriya ilə də var. Baxın, əziz müştərilərimiz, pres ilə də, yəni belə pres ilə də istəsəz verə bilərik, istəsəz yəni açıb seçib də götürə bilərsiniz. Baxın, preslərimiz yeni gəlib, hamısını 3 manatdan və 5 manatdan əldə edə bilərsiniz. Çox hissəsi, yəni şalvarların, cinslərin çox hissəsi, baxın, 3 manatdır. 5 manata böyük razmirlər, böyük modellər var ki, böyük üçün cinslər, onlar 5 manatdır. Qalan, yəni uşaq üçün olan modellər hamısı, yəni 3 manatdan əldə edə bilərsiniz. Hamısı da cins şalvarlardır. Yəni biri-birindən gözəldir, fərqlidir. Baxın, belə. Hamısı da yəni, çox gözəl fabrika malıdır. Hamısı da cins, içi qalındır və gözəl materialları var. Çeşidlərdə fərqli-fərqlidir. Rənglər, növlər hamısı fərqli-fərqlidir. Paçka ilə də, seriya ilə də əldə edə bilərsiniz. Pres ilə də kim istəsə, hara istəsəz yığıb yollama imkanımız da var. Hamısı cins şalvarlardır, hamısı. Uşaq üçün cinslərdir və böyük üçün cinslər də var içində. Belə pres ilə də əldə eləmək mümkündür.